Bəs sizə niyə ev verməyiblər ki? Elə deyirlər, verəcəm, amma hələ bir söz söhbət də yoxdur, qorxumdan da uşaqlarına yata bilmirəm, gəl bu evdə, gəl orada. İmkan yoxdur. Kanalımıza müraciət edən Kəlbəcər rayonundan məcburi köçkün Zeynəb Cəfərova bildirir ki, 3 uşaq anasıdır. Övladları ilə birlikdə Bərdə rayonunda çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, yaşadıkları ev çiy kərpicdən tikilib və yaşamaq üçün uyğun şəraitdə deyil. Vətəndaş pəncərədən çöl heyvanlarının evə girib, övladlarına zərər vurmaması üçün gecələr yatmadığını bildirir. Şikayətçi zob xəstəliyi olduğu üçün çalışa bilmədiyini də qeyd edir. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etdiyini, lakin nəticəsinin olmadığını bildirib. Bugün Kəlbəcər qaçqınıyam, Ağdamda ailə qurdum, yoldaşım rəhmətə gedib, 3 dənə uşağım. Hal-hazırda məcburi köçkünsüz. Bəli, bəli. 2 uşaq anasısınız? 3 uşaq. 3 uşaq anasısınız? 3 uşaqdır. Aha. Qızım biri köçüb, ikisi yanımda, iş qızım yoxdur. Atası da kartı alıram, 2 dənə uşağa orada Bəs nə yaxşı sizə evlə vermiblər? Evə gəlib baxırlar, elə deyirlər, verirəm, amma verirəm. Deməli, burada yaşayırsan? Bəli, bəli. Qorxumuzdan daş qoyuram bura. Qorxuram ki, ilan gələr. Uşaqların dərdinə yata bilmirəm. Hər tərəfi tutmuşam. Demirəm. Adi çiğ kərpiş deyil, amma o? Bəli, bəli. O da sökülmüş kərpişdir. Tərdənə tikdirmişik. Ha, kimsə söküb sizi götürüb gətirtirmişsiniz. Xahiş edirəm bura dəqiq baxasınız. Hər tərəf görkürmə biri var. Bax, bəs sizə niyə ev verməyiblər ki? Elə deyirlər, verəcəm, amma hələ bir söz söhbət də yoxdur. Qorxumdan da uşaqlarına yata bilmirəm, gəl bu evdə, gəl orada. İmkan yoxdur. Şərait yoxdur. Düzdür, qardaşdır, kömək eləyəcəkdir, amma bir də... Yoldaşın da rəhmətə gedib. Yoldaşım gedirdi, rəhmətə gedib. Bəs niyə sosial yardım da almırsan? Sosial yardımı alırdım, 137 manat alırdım, sonra kəsildi, onu da indi düzəldə bilmirəm. Nə deyilə, gedib müraciət eləmişsən mi? Deyir, gedib Ağdamın katibinin yanına, təzənə yoldaşımın kağıdına, o da yoldaşımın ölüm kağıdı dəlimdə, hamısı hazırdır. İndi imkanım yoxdur ki, gedəm ora kağıdımı alırdım. Yol pulu tapırsan ki, gedib bunu düzəltir. Yoxdur ki, gedəm, hə, onu kağıdını düzəldim, pasport təzəldim. Özün də xəstəsi? Özüm də xəstə, ürək getmən var, yatanda ağzım əyilir, dilim qatlanır. Uşaqlar yata bilmir. Qorxusundan səhərə qədər qalırlar əlimdə. Bir onu deyirəm ki, yatanda heç mənə deməm də, elə yatır. Uşaqları da qanbaq verəmişəm. Sizdən xahiş edirəm, boğazımız oxuna kömək eləyəsiniz. Köməkdarıq istəyirəm, boğazımız oxuna köməkdarıq istəyirəm. Neçə ildir belə vəziyyətdə yaşayırsan? Elə qaşqın gəlinə belə yaşayır. 27 ildir? Bəli, bəli. 27 ildir ki, sahə ev vermirlər. Nə ev vermirlər, nə də ki, getdim, ev uçdu, təzdənə gətirdim, getdim. Qorumunun qapısında sökü kərpişi gətirdim, tikdirdim, getdim Ağdam katibinin yanına, dedi bizim imkanımız yoxdur sağ köməkdarı verəmək. Aparam, yoldaşım ölüm kağıdını göstərəm, deyirəm 3 qırqam yoxdur. Gedmişəm qardaşım gələ, soğana ki, gedəm soğan, qazan, getdim oradan pis vəziyyətdə gəldim. Xəstəliyin ənə pis oldu? Getdim ürəyim, getdim, mənim qardaşım oğlu maşınla gətirdi. Bax, belə 3 qırqam da yoxdur. Evə köməkdarıq istəyirəm. Boğazımız opuna kömək istəyirəm. Balaca oğlum budur, ana, gedim işləyim deyir, səni saxlayım. Neçə yaşlar ki oğlu? 14 yaşına təzə keçdi. 14? 14. Adın nədir? Bayram. Bayram, laf yaxşı. Bəs məktəbə getmirsən, Bayram? Yox, mənim dərdimlə gedə bilmir. Heç oxumuyor? Gedib, amma mən xəstə olduğuma görə qorxusuna məktəbə qoymamışam ki, gəlir ki, ana, sən gedərəm, bürəyən gedər, pis vəziyyətə düşərsən, onu dərdindən getməyib. Qorxa-qorxa yaşayırlar da, uşaqlar da qorxa. Bəs burada yağış yağır, bəs belə necə qışda qalırsan? Vanna qoyuram, zülüm çəkirəm da, bir sözündən əzab çəkirəm. Bir yerdən də köməyim yoxdur. Vermirlər sev. Heç bir tərəfdən köməkdarlığım yoxdur. Qardaş da ancaq öz külfətini çəkir, imkan olanda kömək edirlər. Olmayanda da ancaq elə uşaqlarımın. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. O, onun evlə təmin olunmasını və zob xəstəliyinin müalicəsi üçün yardım edilməsini xahiş edir. Sizdən xahiş edirəm, mənə evə köməkdarı verin, bir də boğazımı zobuna köməkdarı. Nə qədərdir ki, o müalicəni sən elətdirə bilmirsən?
Mən elə neçə illərdir yoldaşım sağlığından bu vəziyyətdir. Yox, nə qədər xərci var ki, elətdirə bilmirsən? Bilmirəm, Bakıya getdim, dedilər 1000 manat borcu var. 1000 manata görə əməliyyat elətdirə bilmirsən? Ona görə də qalmışam deyilir. Heç ardada ki, gedirəm faizinə pulma, o deyir yoxdur pulum, bu deyir yoxdur pulum. Faizlə verən yoxdur sağ? Yox. Uşağın yetim pulunu göstərirəm ki, atası da qardın, ala bununla mal pul verin, gedin bu adım əməliyyat edin, deyirlər yox, imkan yox. Bəs yaxşı, dövlət xəstəxanalarında öləmək olmur ki onu? İmkan yoxdur. Orada, pul istəyirlər orada da. Bəli, müqəddəs həkim mənim həkim idi. Bakıda elə neçə ilə o xəstəsi oldu. O elə malik idi. Amma indi 5-6 ildi gedə bilmirəm. Boğazımı zopuna görə, ətinə görə. Çox pis vəziyyətdə yaşayıram. Aydın. Sizdən xahiş edirəm, köməkdarım edin.